Azərbaycan ordusunun əsgəri odlu silahdan açılmış atəş nəticəsində həlak olub. Bu barədə hərbi prokurorluq məlumat yayıb. Qeyd olunub ki, Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu Əsgər Bayramov Musa Səhliyər oğlunun odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Qubadlı hərbi prokurorluğuna məlumat daxil olub. Faktla bağlı Qubadlı hərbi prokurorluğunun və Azərbaycan hərbi prokurorluğunun kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb və digər hərəkətlər icra edilib. Fakt üzrə Qubadlı hərbi prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müxtəlif ekspertizalara təyin edilərək icraya yönəldilib və təxirə salınmaz zəruri istindaq hərəkətləri həyata keçirilib. Hazırda istindaq davam etdirilir və qanunvericiliyin tərəflərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir əmələ və fakta hüquqi qiymət verilməsi təmin olunacaqdır. Allah hərbisimizə rəhmət eləsin.